Masazırda gecə saatlarında ata və qızı naməlum şəxslər tərəfindən döyülüblər, hər iki şəxs xəstəxanaya yerləşdirilib. Hadisə Abşeron rayonunun Masazır qəsəbəsində baş verib. Naməlum şəxslər ata ilə qızı döyüblər. Döyülən şəxslər ağır xəsarətlərlə bir saylı kliniki tibbi mərkəzə yerləşdiriliblər. 53 yaşlı Əfqan Süleyman oğlu Əhmədova alt çənənin sınığı və 25 yaşlı Aysil Əfqan qızı Ramazanovaya isə burnun sınığı diaqnozu qoyulub. Hər iki şəxsin vəziyyəti normal qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.